Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allahumma accil velikel farac. Salam dəyərli vətənlərimiz, xoş gördük yenidən sizləri. Bugünkü mövzumuz çox önəmli bir mövzudur. Həm də eyni zamanda da narahat edici bir mövzudur. Məsələ İslam inqilabının və onunla yanaşı olan müqavimət qoşunlarının təhlükəsizliyi və gələcəyi ilə bağlı olan məsələdir. Yəni Amerika ilə aparılan müzakirələrlə bağlıdır ki, bu mövzuda ağa Ayətullah Xamneyinin nəzəri qəti şəkildə bəllidir, açıq-aşkardır və təəssüflər olsun bu mövqe, ağanın bu nəzəri ki, Amerika ilə müzakirə etməyin heç bir faydası yoxdur, qulaq ardı edilir, görməməzlikdən gəlinir, bilərəkdən. Ağa illərdir deyir ki, Amerika ilə müzakirə etməyin faydası yoxdur. Çünki onlara etibar yoxdur. Yəni bu sadəcə bir diplomatik bir şüar deyil ağanın dediyi bu söz. Bu 40 ildən artıq olan bir təcrübədir. 40 il müddətində ələ gəlmiş bir təcrübədir və dərin və siyasi bir uzaqgörənliyin səmərəsidir. Deyir ki, bunun faydası yoxdur. Yəni onlarla müzakirə aparmağın heç bir səmərəsi yoxdur. Çünki biz 1980-ci ildən bu yana Amerikanın bu nüvə ilə bağlı, İranın nüvəni zənginləşdirilməsi ilə bağlı olan məsələdəki bəhanəsindən dolayı İranın başına hansı oyunlara açdığını, hansı müsibətləri gətirdiyini görmüşük, şahidiyik. Hətta bu illər ərzində, yəni 1980-ci ildən bu günə qədər, daha doğrusu 2015-ci ilə qədər dəfələrlə İrana sanksiyalar tətbiq etdilər və müzakirəyə çağırdılar İranı bu məsələ ilə bağlı və İran da bu şüarı səsləndirirdi və bunu deyirdi ki, mən bunu atom bombası düzəltmək üçün bu nüvəni zənginləşdirmirəm. Bunu sülh məramlı məsələlər üçün, bunu enerji sahəsində olsun, dərman sahəsində olsun, müxtəlif tibbi sahələrdə və yaxud da ölkə daxilində enerji əldə etmək üçün, enerji ilə təmin etmək üçün bunu zənginləşdirirəm. Və bunu sübut da etdi. Öhdəliyinə götürdüyü bu müzakirələrin əsasında öhdəliyinə götürdüyü bütün məsələləri qədəm bə qədəm, addım bə addım yerinə yetirdi. Amma nəticəsi nə oldu? Trump gəldi, bütün bu razılaşmanı cırıb atdı bir kənara, yenidən İrana qarşı sanksiyalar tətbiq edildi, olan sanksiyalar, mövcud sanksiyalar yerində qaldı, iqtisadi və siyasi təzyiqlər İrana qarşı artırıldı. Ağa da buna əsaslanır, deyir, yəni siz bundan dərs çıxartmalısınız. Görürsünüz ki, biz 1980-ci ildən bu yana bütün öhdəliklərimizi həyata keçirmişik. Hər birinə əməl etmişik. Hər dəfə də Amerika müxtəlif bəhanələrlə bunu qoyur bir kənara, yeni bir müzakirəyə çağırır və hər dəfə müzakirədə sizdən bir şey alır. Ölkənin inkişafına, müqavimətə zərbə vura biləcək hər hansısa bir şey sizdən alır. Amma təəssüflər olsun, ağanın bu nəsihətləri eşidilmir və yaxud da eşidilməməzlikdən gəlinir, qulaq ardı edilir. İran daxilində bəzi siyasətçilər, dövlət adamları, təəssüflər olsun, nədənsə elə buna israr edirlər ki, yenidən biz gedək Amerika ilə müzakirə edək. Çox maraqlıdır. Görəsən ağanın bu qədər nəsihəti, bu qədər isbat və dəlil, bu qədər sübut gətirməsi kifayət etmir bunlara. Sual yaranır ki, bəs bunlar bunu niyə eləyirlər? Ağanın bu sözlərini niyə qulaq ardı edirlər? Bu qədər sadəlövdülər, yenidən gedib Amerika ilə müzakirə etsinlər, Amerikanın bu qədər bədəhd olduğunu, öz əhdinə vəfalı olmadığını gördükdən sonra, sübut olduqdan sonra ki, onların özünə, yəni hətta Amerika tərəfdarları olan və yaxud da belə deyək, qərb yönlü olan və yaxud da reformçular, hətta Amerika ilə müzakirənin tərəfdarları olan şəxslərin özlərinə belə Amerikanın nə qədər bədəhd olduğu sübut olunub. Dəfələrlə 1980-ci ildən bu yana az il deyil, 40 il müddətində sizə bu kifayət etməli idi ki, bu insanlar öz sözlərinə, vədələrinə əməl etmirlər. Yəni bu qədər kifayət etməli idi. Buna rəğmən yenə də israr edirlər. Yenə müzakirə edək, ağanın buna qarşı olduğunu bilə-bilə. Hətta ağa dəfələrlə çıxışında qeyd edir ki, Amerikaya güvənmək olmaz, səbəbini də açıqladı. Çünki onlar hər cür danışığa bizi zəiflətmək üçün gəlirlər. Bizim əlimizdə olan bütün imkanları bizdən almaq üçün gəlirlər və sonunda bizi təslim etmək üçün. Son hədəfləri də budur. Bizi özlərinə təslim etsinlər. Necə ki biz bugün Ərəb ölkələrini görürük, Trumpın Ərəb ölkələrinə, Qətərə, Səudi Ərəbistana səfəri zamanı təhqir edici ifadələr işlətdi. Onların özlərinə qarşı. Təsəvvür edin, Ərəbistana gəlib bu insan, gəlib orada Ərəb başçılarını təhqir edir. Deyir, biz olmasaq 10 gün də davam gətirə bilməzsiniz. Və yaxud da bundan öncəki prezidentlik dönəmində deyirdi ki, Ərəbistan sağlası bir inəkdir. Mən getdim onları sağdım, gəldim. Yəni təhqirin bundan artığı necə olmalıdır? Buna rəğmən yenə də onu qəbul edirlər.
Nə üçün? Bax, Amerikadan asılı bir vəziyyət. İndi İran daxilində olan bəzi siyasətçilər də İranı gətirib o səviyyəyə çatdırmaq istəyirlər. Biz hamımız bilirik ki, dünyadakı İslam müqavimətlərinin belə deyək, gözü İranadır. İrana dikilib. İranın siyasətləri əsasında addım atırlar, rəhbərin çıxışları əsasında addım atırlar. Düzdür, artıq özləri müstəqilləşiblər. Bunu rəhbər də dəfələrlə çıxışlarında qeyd edib. Artıq özləri müstəqil olublar. İstər Yəmən olsun, bugün İsraili vurursa və ona qarşı mübarizə aparırsa, müsəlman bacı qardaşları olan Fələstinliləri müdafiə edirsə, öz müstəqil siyasətidir. Həmas 74 illik zülmün nəticəsində İsrailə bugün hücum edib onlara cavab verməyə çalışırsa, bəli, İranın burada bir təşəbbüsü var, köməkliyi var. Məzlumun yanında olacaq. Bu İmam Xumeyninin strategiyası olub və əvvəl gündən də bu strategiya əsasında İranın siyasətləri formalaşdırılıb. Amma təəssüflər olsun, yeni İranda hakim olan dövlət maraqlıdır, bu qədər Amerikanın məntəqədə törətdiyi cinayətlər olsun, İrana qarşı atdığı xəbis addımlar olsun, bunları görməməzlikdən gəlirlər. Rəhbərin sözlərini qulaq ardı edib yenə də müzakirələrdə israr edirlər ki, gedək müzakirə edək. Hətta rəhbər son çıxışında dedi ki, rəhmətli prezident rəisinin barəsində çıxış edən zaman dedi, ilk prezidentlik dövründə, ilk günündə jurnalist ona sual verdi ki, Amerika ilə müzakirələrə gedəcəksiniz. Qəti bir şəkildə tərəddüd etmədən dedi ki, xeyr, getməyəcəyik. Davamında isə rəhbər deyir ki, indi də dolayı yollarla müzakirələr gedir Amerika ilə, üzbəüz olmasa, birbaşa olmasa da vasitəli formatda Amerika ilə müzakirə gedir ki, onun da bir nəticəsi olmayacaq. Yəni, yenə də rəhbər bu sözü deyir. Nəticəsi olmayacaq. Nə üçün? Çünki Amerikanın istədiyi bəllidir. Müqavimət qüvvələri zəiflənməlidir. İran zəiflədilməlidir. Müsəlman ölkələri vəhdət olmamalıdır. Hətta Trumpın bu terror başı Joe-Lanidən, Suriyanın müvəqqəti hakimindən istədiyi şeylərdən biri budur. İranla əlaqələri kəs. Nə üçün? Nə üçün müsəlmanları sən bir-birinə ayırmağa çalışırsan? Müsəlman ölkələrini bir-birindən ayırmağa çalışırsan? Bu Azərbaycanla bağlı da bu addım atılırdı. Azərbaycanın qarşısına qoyulan tələblərdən biri də burada İrandan uzaqlaşsın. Öz doğma qardaşı olan bu iki xalqı bir-birindən ayırmağa çalışırdılar. Və müzakirələrin nəticəsi gəlib ora çıxacaq. Rəhbər bunu uzaq görənliyi və 40 illik təcrübəsi ilə və siyasi təcrübənin əsasında deyir ki, Amerika ilə müzakirəyə getməyin heç bir faydası yoxdur. Bəziləri isə bəhanə gətirirlər ki, yox, artıq siyasət dəyişib Amerikada. Bundan qabaq, məsələn, filan prezident hakimi olub Amerikada, o İrana qarşı mövqeyi bəlli idi, Trumpın mövqeyi fərqlidir. Trump gəldikdən sonra Amerikanın mahiyyəti dəyişib. Xeyr, dəyişməyib. Elə həmin cinayətkar Amerikadır ki, bütün dünyadan tələbkardır. Bütün dünyadan tələbkardır. Çapıb talasınlar sərvətlərini, Ukraynanın başına gətirdikləri müsibətləri görürük. Və digər ölkələr də həmçinin. Mahiyyət dəyişməyib, administrasiyalar dəyişir, amma siyasət elə həmin siyasətdir, həmin ölkədir. Heç bir fərqlilik görmürük biz Amerikada. Yenə çapıb talamaqdır. Amma buna rəğmən, Amerikanın bütün bu çehrəsinin bəlli olmasına rəğmən, nə üçün bu insanlar, İran daxilində olan bəzi siyasətçilər, dövlət adamları israr edirlər bu müzakirələrə? Maraqlıdır. Bu bir sualdır, sual doğurur bizim üçün. Olmaya bunların Amerika qarşısında bir öhdəlikləri var. Və yaxud da Amerikaya bir şərəf borcları var və yaxud da Amerikadan hər hansı bir asılılıqları var ki, bu qədər israr edirlər, rəhbərin sözünü görməməzlikdən gəlirlər. Hər nə səbəbdənsə bu yol yanlış bir yoldur və dayandırılmalıdır. Əgər davam etsə, belə olan təqdirdə bu insanların başı daşlara dəyəcək, amma gec olacaq. Artıq gec olacaq. Başları daşa dəysə də gec olacaq, iş işdən keçmiş olacaq. Bu qədər israr etməklərinə əgər davam etsələr. Çünki rəhbər dəfələrlə bir mövzuda təkid edirsə və bu məsələyə qarşı çıxırsa, xəbərdarlıq edirsə, rəhbərin bu sözündən qarşı çıxanlar ya sadəlövdülər, ya axmaqdırlar, ya siyasət anlayışları yoxdur, ya da xəyanətkardılar. Buna başqa bir ad vermək olmaz. Ən yaxşı halda deyə bilərik ki, inadkardılar. Sadəlöv və inadkar, ən yaxşı halda bunu deyə bilərik. Yəni, başqa bir ad vermək olmur. Tarixdə bizim belə hadisələrimiz çox olub. Niyə deyirəm bunların başı daşa dəyəcək? Öz rəhbərinin sözünü eşitməyənlərin başı daima daşa dəyib. Bu tarix
elə bir şeydir ki, təcrübə ilə dolu bir şeydir. Tarixin təcrübəsindən istifadə etməsən, bəhrələnməsən, o tarixi təkrar yaşamağa məhkumsan. Tarixdə belə hadisələr çox olub. Təkcə bu məsələ deyil, öz rəhbərinin sözünə qarşı çıxan siyasətçilər olsun, dövlət adamları olsun, hətta ruhanilər olsun, olub. Hətta bizim öz ölkəmizdə də belə. Təkcə İran daxilində deyil, həm bizim ölkəmizdə mi İran daxilində olub. Bir neçə il bundan qabaq bizim ölkəmizdə də özünü çox savadlı bilən, özünü çox ağıllı bilən bəzi ruhanilər minbərindən olsun, şəhid məclislərindən olsun, rəhbərin əleyhinə şüarlar səsləndirirdilər. Xalqı rəhbərin əleyhinə qızışdırırdılar. Durub İran əleyhinə utanmadan imza toplamağa çalışırdılar. İki qardaş xalqı bir-birinə qırdırmağa çalışırdılar. Hansısa bir məmura yaltaqlanmaq üçün, hansısa bir məmurun istəyi əsasında və yaxud da ona yaltaqlanmaq üçün bu addımları atdılar, təəssüflər olsunlar. Halbuki həmin zamanda rəhbər deyirdi ki, bu müəyyən bir məsələ var idi Azərbaycanla İran arasında. Rəhbər deyirdi, bu işi görməyin. Bu iş nəticəsi iki qardaş xalqın, iki dost və qonşu xalqın bir-biri ilə düşmən olmasına gətirib çıxardacaq. Bu işi görməyin, bu addımı atmayın. Amma utanmazcasına bu ruhani dediyimiz bəzi şəxslər rəhbərin sözünə qarşı çıxırdılar və onun əleyhinə şüarlar səsləndirirdilər, imza toplamağa çalışdılar və topladılar da. Amma nə oldu nəticəsi? Bu gün əlhəmdülillah iki ölkənin əlaqələri düzəlməyə doğru gedir və bundan daha da artıq olacaq. Artıq İranın inqilab keşişçiləri, Sepah dediyimiz qoşunları bizim ölkəmizdə, Qarabağda qonaqdırlar. Ordumuzla birgə təlimlər həyata keçirirlər. İki qardaş xalqın əlaqələri günü-gündən inşallah da daha da güclənəcək, daha da genişlənəcək. Buna qarşı xoşbin olmaq lazımdır. Bədmin olmaq heç bir şey qazandırmır insana. Mənfi düşünmək heç bir şey qazandırmır insana. İnşallah ki, düzələcək və əlimizdən gələn də bunlardır ki, iki qardaş xalqın bir-birinə qarşı olan məhəbbətini daima çatdıraq. Xüsusilə rəhbərin. Bax, bu gedişatlar, Azərbaycana qarşı olan gedişatlar, atılan addımlar rəhbərin bizim xalqımızı nə qədər çox sevdiyini isbatıdır. Bundan öncə də bu isbat olunub bizə. Birinci Qarabağ savaşı zamanında rəhbər bizim xalqımızı, məzlum Azərbaycan xalqının zalim Ermənistan qarşısında müdafiəsinə qalxdı və o yöndə Azərbaycana maddi dəstəyini də göstərdilər İranda. Hərbi cəhətdən olsun və digər yardımlar olsun. Bu gün də həmçinin. Yenə də bu şəxsin, bu ağsaqqalın uzaqgörənliyi özünü doğrultdu. Olmazdı, dedi, bu atılan addımdan əl çəkmək lazımdır. Müəyyən bu siyasi gedişat ki, baş verirdi Azərbaycanda, Zəngəzurla bağlı. Bundan əl çəkmək lazım idi ki, bu iki xalqın bir-birinə düşmən olmasına və savaşına və müharibəsinə gətirib çıxardacaq. İki müsəlmanın, iki qardaşın. Amma durub bəziləri o yöndə addımlar atırdılar, təəssüflər olsun. Ruhani adı altında şəhid məclisində insanlarımızı, dindarlarımızı, cəmiyyətimizi rəhbərin əleyhinə qızışdırmağa çalışırdılar. İki qardaş xalqı bir-birinə vurmağa çalışırdılar. Amma bugün əlhəmdülillah, dediyim kimi, xalq artıq özü görür ki, rəhbər nə qədər bizim Azərbaycan millətini, xalqını sevir, sayır və ona dəyər verir. Nə qədər çox istəyir. Amma utanc vericilik kimə qaldı burada? Üz qarallığı kimə qaldı? Rəzillik burada həmin o özünü ruhani bilən insanlara, dindən insanları aldatmaq üçün istifadə edən, hər hansı bir məmura yaltaqlanmaq üçün istifadə edənlərə qaldı. Onlar elə xislətli adamlar ki, öz 5 manatlarını əldən verməmək üçün xalqı da qırğına verərlər. Onların dinlərini də şorlayarlar, xarab edərlər. Onların axirətlərini də şorlayarlar. Yetər ki, onların o 5 manat qazanclarına xətər gəlməsin. Hər hansı bir məmur onlardan narazı qalmasın. Yəni, elə xislətli insanlardır. Odur ki, xalqımız gərək ayıq olsun, zirəng olsunlar, həqiqi ruhanini, həqiqi din xadimini, həqiqi din şəxslərini, ilahiyyatçıları ayırt edə bilsinlər bu cür saxtakarlardan. Din adı altında, din pərdəsi altında insanları aldadıb, onların pullarını əllərindən qopardım, amma dünya və axirətlərini xarab edənlərdən, hər hansı bir siyasi bir gedişata öz xalqını qurban verənlərdən. Ayırt etməyi bacarmalıdır xalqımız artıq, bilməlidir. Və sonda bir nöqtəni də xidmətinizə çatdırım və bununla da videomuzu bitirək. Xamni ağanın sözləri və tapşırıqları, belə deyək, bir hər hansı bir məsələdə nəzər bildirir, sadəcə bir xəbərdarlıq deyil. Bir ilahi bələdçinin
ümmətə yol göstərməsi kimidir. Bir alimin və din ağsaqqalının nəsihəti kimidir ki, bunları eşitmək lazımdır. Kim bu sözləri də eşitməyib qulaq ardı edir, həm özü üçün, həm xalqı üçün təhlükə yaradır. Gələcəkləri üçün təhlükə yaradır. Və unutmayaq ki, xalq da hər şeyi görür. Xalq inşallah haqqın tərəfindədir, gec-tez haqqı tanıyıb və tanıyacaq və haqqın yanında dayanacaq. Və özləri də görəcək ki, rəhbər haqq tərəfdədir, rəhbərin çıxışları haqq yönündədir. Haqq kimdir? O ki, haqq Həzrət Əli əleyhissalamlandır. Həzrət Əli əleyhissalamın sözlərini bugün cəmiyyətlərimizə, müsəlman toplumlarına, xalqlarımıza çatdıran da elə bu rəhbərdir. Onun siyasətlərini, Həzrət Əli əleyhissalamın sözlərini siyasətə çevirib tətbiq edən də elə rəhbərdir. Ümid edirik ki, aqibət bixeyr olaq, Allah bizim imanımızı kamil etsin, həmişə haqqı görüb, haqqı deyib, haqqın yanında dayananlardan olaq. Növbəti videolarımızda görüşmək ümidi ilə sağ olun.